20 yanvar şəhidi Zahid Abdullayev artıq 27 ildir ki, doğulub boya başı çatdığı Xaçmaz rayonunun Uznoba kənd qəbristanlığında uyuyur. 31 yaşında şəhid olan Zahid Abdullayevi yad edənlər arasında nəvələri də var. Bütün dünya işidir bu dəhşətli xəbəri, dinirik susdururlar, əzirik küstürürlər, haq çağıran dilləri dibindən kəstirirlər. Bütün dünya işidir şəhid oğullar verən torpağın harayıdır, dünya unudan deyil, qanlı yanvar ayını. Tarix unuda bilməz bu qanlı müsibəti eşidənin görənin. Zahid Abdullayevin 3 övladından sonuncusu Turalın artıq 27 yaşı var. Atası şəhid olarkən o 5 aylıq körpü olub. 5-ci sinifdə oxuyana qədər atasının vətən uğrunda canından keçdiyini bilməyib. Maşın qayırma zavodunda işləyən atasının 20 yanvar gecəsi meydan etirazlarına qoşulmasını anasından öyrənib. Gecə boyu axtarışlar nəticəsiz qalıb. Yalnız faciənin səhəri Zahid Abdullayevin nəşinin doğulduğu Uznoba kəndinə gətirildiyini öyrəniblər. Evdə şəkili var idi. Yəni çünki valideynim o hissi mənə yaşatmayıb, o yaşa kimi ata adını çəkməmişəm, atam hardadır. Yəni sağ olsun valideynim o hissi mənə yaşatmadı. Biz bir gün evdə idim, şəkilini gördüm orada. Mən qardaşıma soruşdum ki, o dayı kimdir? Dedi, uşağam da bilmirəm. Dedi ki, o dayı deyəsən atondur. Yəni oturdu baş saldı ki, bəs 20 yanvar gedəcək 90-cı ildə 20 yanvar gün şəhid oldum, sən atandır. Şəhidin anadan olduğu kəndin məktəbi onun adını daşıyır. Zahid Abdullayev adına Uznoba kənd tam orta məktəbinin foyesində şəhidin xatirə lövhəsi yaradılıb. Hər il məktəbdə şagirdlərin iştirakı ilə tədbirlər keçirilir. Faciəyə həsr olunan inşa və rəsim müsabiqələri təşkil edilir. 20 yanvar günü biz burada tədbiri başa çatdırdıqdan sonra məktəb kollektivi də Xaçmaz rayonuna, şəhidlər xiyabanına ziyarətə gedəcək. 20 yanvar şəhidi Zahid Abdullayevin Xaçmaz şəhərində yerləşən Şəhidlər xiyabanında xatirə lövhəsi yaradılıb. Elnur Abdurrahmanlı, Vaqif Nurəhmədov, Xaçmaz.